İstanbul'da dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən koordinasiya şuralarının və Azərbaycan evlərinin ikinci toplantısı öz işinə başlayıb. Tədbirdə Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, komitənin və Azərbaycanın İstanbul'daki baş konsulluğunun nümayəndələri, eləcə də xarici ölkələrdə fəaliyyət göstərən 28 koordinasiya şurasının 42 təmsilçisi iştirak edir. Toplantıda Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibətləri, o cümlədən Şuşa bəyannaməsindən irəli gələn məsələlərin həyata keçirilməsi Azərbaycan və Türk diasporları arasında əməkdaşlığın daha da sıx inkişaf etdirilməsinin vacibliyi vurğulandı. Artıq torpaqlar qaydandan sonra bizim diasporamızın, soydaşlarımızın qarşısında tamamilə başqa siyasət durur, başqa istiqamət durur. Və bunları müəyyənləşdirmək üçün, bunları bir daha detallı şəkildə müzakirə etmək üçün biz bugünləri bura yığışmışıq. Biz səfər çərçivəsində dünənləri Yaşat Fondu tərəfindən, Azərbaycan hökumət tərəfindən dəstəklənən bizim qazilərimizin müalicə olduğu həstəxanaya baş çəkdiyi çox təşəkkür edirik. Həkimlərə də, həstəxana rəhbərliyinə də qazilərimizi gördük bizim bu diaspor fəallarımızla və inanıram ki, biz hər birimiz öz işimizdə bu ali məqsədi, yəni Azərbaycan haqq səsini dünyaya çatdırılmasında həyata keçirdiyimiz layihələr, fikirlər, fəaliyyətimiz öz bəhrəsinə yaxın bir gələcəkdə verəcək. Bildirmək istəyirəm ki, təkcə 44 günlük müharibə zamanında 51 ölkədə müxtəlif tədbirlər həyata keçirilib, onların içində məqalələr yazılıb, mitinglər, görüşlər, parlamentlərin qarşısında etirazlar, Ermənistan səfirliyinin qarşısında etirazlar və eyni zamanda bizim səfirlərimizi, səfirliklərimizi dəstək məqsədi ilə keçirilən mitinglər həyata keçirilib və bu prosesdə biz gördük ki, bizim diaspora ayaqdadır, bizim diaspora çox fəaldır və daha da işimizi mükəmməlləşdirmək üçün biz bu görüşləri həyata keçiririk. Sabah bizim görüşümüz davam edəcək, eyni zamanda bəzi təlimlər keçiriləcək. Biz xüsusi olaraq Kanadadan bizim soydaşımızı və Türkiyədən bizim soydaşımızı, yəni peşəkar təlim keçən insanlara dəvət etmişik, onlar bu təlimi keçəcəklər. Səfər çərçivəsində ümumilikdə dünyanın 10 ölkəsinin 13 megapolisini əhatə edən Azərbaycan evinin rəhbərləri və 29 dövlətin 13 müxtəlif şəhərində fəaliyyət göstərən Azərbaycanlıların koordinasiya şuralarının koordinatorları ilə görüş keçiriləcək, onların ayrı-ayrılıqda hesabat məruzələri dinləniləcək.